Dost. Biri var idi, biri yox idi. İki dost var idi. Birinin adı Turxan, digərinin adı isə Nicat idi. Turxan nənəsi gildə qalırdı. Nicat isə anası ilə bilğə yaşayırdı. Turxanla Nicatın evləri üzbəüz idi. Yaşadıqları yer meşəyə çox yaxın bir yerdə idi. Onlar hər həftə meşəyə hava almağa gedirdilər. Bir gün Turxan'ın nənəsi dedi: Turxan! Buyur nənə. Get balam, odun yığmaş edən. Odunumuz yoxdur. Başdır, nənəcan. Salam necəsən? Necəsən? Yaxşı? Sən necəsən? Mən də yaxşıyam. Nənəm məndən xahiş etdi ki, odun yığım məşələm. Gəl gedək. Məndən uzaq. Yaxşı, gəl gedək. Uşaqlar odunu yeyib yola çıxdılar. Nicat, onları yarsın, sən daşı. Bunlar mənim üçün çox ağırdır. Durxan, mənim də belim ağrıyır. gəldikdən sonra e, Nicat özü qorxusundan ağacın e, dalına gizlənir. Turxan isə özünü uzanmış yerə ölmüş kimi aparır. Ay isə qoxlayıb elə bilər ki, Turxan yaşamır və a, da, üzünü çevirib gedmiş olur. Ay getdi. Hə, getdi. Ay sənin nədir? mənə dedi ki dörd gündə səni qoyub qaçaq insanlarla dostluq etmə. isə stadə belə yollarına davam etdilər və sonda üç alma düşdü. biri nağlıya sana, biri isə nağlı oxuyana Biridə nağla qulaq asana